Sosial Tədqiqatlar Mərkəzi əhalinin peyvəndə və peyvənd proqramına münasibətini, peyvəndlər barədə məlumatlılığını öyrənmək məqsədi ilə təkrar sorğu keçirib. Əhalinin COVID-19 əleyhinə vaksinasiyaya münasibəti barədə əməkdaşımız Rahim Əkramoğlu sürjet hazırlayıb, izləyək. Pandemiyadan yeganə çıxış yolu vaksinasiyada. Sosial Tədqiqatlar Mərkəzinin 62% respondentinin gəldiyi qənaət belədir. Geçirilən sorğuya görə, respondentlerin 18,3%-i yaxın müddətdə, bir o qədər respondentdə müəyyən müddətdən sonra COVID-19 virusu əleyhinə peyvənd olunmağı düşünür. Ümumiyyətlə, 41,3% respondent peyvənd olunmağı düşünmür. Demək olar ki, hər 5 respondentdən biri peyvənd vurdurmaqla bağlı qərarsızdır. Respondentlerin 92%-i yanvar ayının 18-dən etibarən Azərbaycanda vaksinasiya prosesinin başlanmasından məlumatlı olduğunu bildirmişler və əsasən məlumat mənbəyi kimi yerli televiziyalar və kütləvi informasiya vasitələri mənbə rolunu oynamışdır. Vaksinlər ilə bağlı məlumatlılıq səviyyəsinə gəlincə respondentlər Sinovac, Sputnik V və Pfizer peyvəndlərinin adlarını sadalamışlar və 48,5% respondent Sinovac üzərində seçim olduğunu tamamilə doğru hesab edir. 22,4% respondent isə qismən doğru hesab edir. Respondentlərin 58,3%-i peyvənd olunacağı təqdirdə bunun mənfi təsirinin olacağını düşünür. Peyvənd vurdurmaq istəməyən respondentləri bir neçə məsələ narahat edir. Belə ki, respondentlərin 46,5%-i vaksinin əks təsirlərindən qorxduğu üçün, 25,3%-i vaksinin keyfiyyətinə güvənmədiyi üçün, 17,3%-i vaksin hələ yeni olduğundan vurulan insanlara təsirini bilmədiyi üçün peyvənd olunmaq istəmirlər. Həmçinin 15,4% respondent hazırki sağlamlıq durumunun imkan vermədiyinə görə, 10,3% isə COVID-19 səbəbindən ağır xəstələnmə riski altında olan insanlara aid olmadığını düşündüyünə görə peyvənd olunmaq istəmirlər. Rahim Əkramoğlu, Space Xəbər.